müharibəsi təkcə Azərbaycan xalqına öz igidlərini tanıtmadı. Həm də valideynlər bu 44 gün ərzində öz övladlarını kəşf etdilər. Dünənə qədər yanlarından ayrılmayan, heç bir çətinlik görməyən gənclər bir anın içində əsil qəhrəmana çevrildilər. Belə igidlərdən biri haqqında danışacağıq. Füzulidən Şuşaya qədər döyüş yolu keçən, müharibənin son gününə qədər döyüşən şəhidimiz Baxış Rəhimli haqqında. Baxış Rəhimli 1996-cı ildə Bərdə rayonunun Bala Qacar kəndində dünyaya göz açıb. Ailənin ilki olub Baxış. Təhsili olan marağını hiss edən ailəsi onu 2 il sonra oxuduğu Qullar kənd tam orta məktəbindən rayon mərkəzində yerləşən Akademik Zərifə Əliyev adına məktəb liseyə aparır. Baxış evimizin ilki idi, gözümüzün ilki idi. Çox məğrur, çox qürurlu, çox vətənpərvər. Qəhrəman, balam qəhrəman idi. Balam qoçaq idi, balam igid idi. Bax, uşaqlıqdan çox fərqli idi. Hər bir hərəkəti, yerişi, duruşu. Orta məktəb, Bala Qacar məktəbində başladı Bərdə rayonun. Sonradan Zərfə Əliyevə məktəbində oxudu. Oradan da Türkiyənin Kastamonu şəhərində təhsilini davam etdirdi. Baxış doğmaları arasında da sevilib seçilən gənclərdən sayılır. Bugün onunla bağlı xatirələrini yeniləyən doğmalarına haqqında danışmaq bu səbəbdən asan deyil. Baxış bizim fəxrimiz idi. Mən baxışın əmoğlu kimi görmürdüm. Baxış özümə qardaş kimi görürdüm mən həmişə. Baxış mənim həm qardaşım idi, həm dostum idi, həm sirdaşım idi. Mənlə elə bir ki, əmi bala kimi danışırdı, həm də elə bir taytuş idi o da. Bütün sizlərim mənə deyirdi, mənlə danışırdı. Uşaqla uşaq kimi, böyüklə böyük kimi heç bir adam xətrinə dəyməzdi, heç bir adam incitməzdi. Baxış haqqında onu demək istəyirdim ki, bəlkə də nəsildə köydə ən yaxşı, ən səmimi, heç kimin xətrinə dəyməyən bir oğlan idi. Baxışın xatirələrini danışmaqla qutara bilməz tələbə yoldaşlarında dediyinə görə, sonra öz qohum əqrabadan da, dost tanışdan da Baxış həm cavan ikən axsaqqal idi. Biz onun yolunu çox gözləyirdik. Biz gözləyirdik Baxış gələcək, Baxış üçün biz hər şey eləyəcək, biz Baxış üçün çox şeylər fikirləşirdik. Ancaq qismət belə oldu Baxış. Şəhidliyə yüksəldi. Ali təhsilini Türkiyədə alır Baxış. Ailəsi onun gələcəyinə böyük ümidlərlə baxır. Təhsil aldığı müddətdə bankların birində təcrübə keçən Baxış burada da seçilməyi bacarır. 3 ay, 4 ay burada praktikada oldu. Olduğu müddətdə bütün oradakı istər rəhbər heyətinin, istər itçi heyətinin hamısının rəğbətini qazandı. Az bir vaxtda təşəkkürnamə verildi ki, həm bizə ki, belə bir uşaq, belə bir cavan yetişdirmişsiniz, həm də işi ilə əlaqədər ona da təşəkkürnamə verildi. Biz onunla fəxr edirik. Çox fəxr ediləsi uşaq idi. Orta məktəbdə də yaxşı oxumuşdu, ali məktəbdə də yaxşı oxumuşdu və hamı onunla fəxr edirdi. Hamı onunla ağzı dolusu danışırdı, razı idi. Vətəninə, devlətinə çox sadiq bir oğlan idi. Çox vətənpərvər idi. Türkiyədə oxuduğu müddətdə bütün orada olan türk tələbə yoldaşları hamısı onlara deyir ki, biz türk dilini öyrəndiyimiz kimi siz də Azərbaycan dilini öyrənməlisiniz. Baxışla hər biri, türk tələbə yoldaşlarının hər biri Baxışla Azərbaycan dilində danışırdı. Baxış hərbi xidmət keçməyi olduqca vacib hadisə kimi gözləyir. O, bundan sonraki bütün planlarını məhz xidmət keçməsi ilə əlaqələndirir. O, sevinə-sevinə ali məktəbi qutardı, dedi ki, ata, mən gedəcəm əskəriyə, əskəri diplomu da almayınca, vəsiqəm almayınca mən işə düzəlməyəcəm. O, çox sevinə-sevinə getdi əskəriyə. Baxış çox fərqli bir oğlan idi, istər dostlarının yanında, istər qohumların yanında, çox fərqli idi. Hamı kimi mən də istədim ki, oğlum əskəriyə geçsin. Çünki hər yerdə deyildiyi kimi əskəri kişilik məktəbidir. Mən də istədim ki, mənim oğlum o kişilik məktəbindən keçsin. İki oğlum var, ikisini də əskəriyə göndərdim, devlətin borcunu verməyə.
2020-ci ilin sentyabr ayının 27-si Baxışın hərbi xidmətinin bitməsinə cəmi 4 gün qalırdı. Artıq gələcəklə bağlı planlar qurur, mülki həyatı fikirləşirdi. Qəfildən hər şey dəyişir. Bütün arzular, xəyallar arxa plana keçir. Əsas amal vətən torpağının azadlığı, bütövlüyü olur. Valideynləri ilə telefonla danışarkən hər dəfə onlara döyüş zonasından uzaq olduğunu deyir Baxış. Yalan danışır. Çünki bilir ki, sağlamlıqları qaydasında olmayan valideynləri onun üçün onsuz da narahatdılar. Düşünür ki, müharibənin ön xəttində necə vuruşduğunu danışsa, səhhətlərinə ziyan dəyə bilər. Mən ürək xəstəsi olduğum üçün Baxış mənə müharibəyə getdiyini bildirməmişdi. Son günlərə qədər mən bilməmişdim ki, Baxış müharibəyə gedir. Hər gün telefonla danışırıq da, hər şey yaxşı idi, hər şey gözəldi, heç bir narahatçılıq yoxdur. Biz arxadayıq, amma əslində Baxış çox irəlidəymiş. Ta Füzulidən başlayaraq Şuşaya qədər getmişdi balam. Hər evlə danışanda mama özünüzlə müayət olun, özünüzü qoruyun, pis olmayın, yaxşı olacaq, hər şey yaxşı olacaq, hər şeyi gülə-gülə danışardı. Bir dəfə də olsun ki, pis danışmadı. Bizdən gizlədirdi çox vaxtı. Döyüşlərdə olduğunu. Amma digər qohumlarla danışarkən əslində harada olduğunu deyir. Birinci Qarabağ döyüşlərində şəhid olmuş dayısının qisasını alacağına söz verir Baxış. Hər gün mən ondan danışırdım. O çox ruh yüksəkliyinə söhb danışırdı. Həmişə sevinə-sevinə danışırdı ki, əmim, filan yer aldıq, filan yerə getdik. Belə bütün aldıqları yerlərin hamısını mənə deyirdi. Sadəcə orada çətinliklər olduqca mənə deyirdi, dedi, onun atası biraz narahat olduğu üçün o deyirdi ki, yəni bizim aramızda olan danışıqları atasına, anasına bildirmirdi. Onun dayısı da 1-ci Qarabağ müharibəsində şəhid olubdu. O danışanda da mənə dedi ki, dayımın da qanını almışıq, yəni bizdən narahat olmuş. Müharibənin ilk başlayan vaxtlarında Baxışla mən tez-tez əlaqə saxlayırdım. O hətta birinci dəfə Füzulidə olanda əlaqə saxlayanda dedi ki, evin xəbəri olmasın, atamın ürəyi narahatdır, ona görə ona bildirmirik, amma biz artıq döyüşə başlayırıq və demək olar ki, hər gün danışırdıq və hər gün deyirdi ki, müharibənin başlamasından 2 gün keçmişdi artıq, Baxış deyirdi ki, rəhmətlik, göründü qaqanla qayırır, çox dəqiq ateşlə hədəf vururdu və 3-4 gün sonra zəng vurdu ki, bəs mənə artıq təbrik elədilər, hədəfdən heç türə yayınmıram və hər hansı bir çətin hədəf olanda artıq mənə deyirlər ki, gəl, sən gəl həmin hədəfi vurmağa. Və beləliklə, Füzuli, Qubatlı, Cəbrail, Qırmızı Bazar uğrunda döyüşlərdə, demək olar ki, hər gün danışırdıq, həmən döyüşlərdə olduqca. Lakin həmişə deyirdi ki, atama demək, evdəkilər bilməsin. Bəzən zarafat edirdi də ki, telefonu, yanımıza nəsə düşəndə telefonu səssizə qoyuram ki, evdəkilər bilməsin. Yəni, Baxış bu cür oğlan idi və dediyi bir söz də var idi ki, əgər cavan yaşda ölüm qismətimizdirsə, bu qoy şəhidliyi olsun. Vətənpərvər yaxşı bir oğul idi, mərd oğlu idi. O, həmişə düşmənlə döyüşdükcə, belə ruh yüksəkliyi ilə danışırdı. Mən oradan bir neçə olan hadisələrdən, yəni o erməni maşınlarının vurulmağından, ermənilərin o maşınlarının sürməklərindən, onların hamısını mənə danışırdı. Sonra o bir gün danışdıq, dedi ki, amma bunların hamısını yəni, atam bilməsin də, atama demə. O həmişə evi fikirləşən, böyükləri fikirləşən bir uşaq idi. Çox, nə deyim, onun haqqında çox şey danışmaq olar. Amma adam belə nəsə
hər bu adam danışa bilmir onun haqqında. Ən axırıncı günü baxışla danışdığımız gün noyabrın 5-i idi. Biz baxışla danışanda dedim, biz ona həm düz adı baxış idi, biz ona qaqaş deyə müraciət edirdik. Həmişə danışırdı, qaqaş necəsən. Axırıncı günü mənə zəng eləmişdi, mənə zəng çatmamışdı. Hardasa bir 10 dəqiqə sonra mən baxışa zəng elədim. Bizə mənə həmişə Fatı deyə müraciət edirdi. Hə, Fatı, eşidirəm. Dedim, qaqaş, necəsən, neynirsən? Dedi, hər şey yaxşıdır. Bu yaxınlarda hər şey yaxşı olacaqdır, əmi qızı. Qorxmayın, mən sağ salamat gələcəm. Mən onunla hər dəfə danışanda mən ağlamaq tuturdu, amma elə eləyirdim ki, o bilməsin mən onun ağladığımı. Düşmənin mülki insanlara qarşı yönəlmiş təcavüzkər hücumları nəticəsində hədəfə çevrilmiş məntəqələrdən biri də Baxışın ailəsinin yaşadığı Bərdə şəhəri olur. Özü döyüşlərdə olan Baxış bu xəbərləri eşidəndə doğmalarına görə də narahat olur. Amma onları əmin edir ki, hər şeyin bizim xeyrimizə bitməsinə çox az qalıb. Hər gün zəng eləyirdi, səhər-səhər, bir də axşam, ata, hər şey yaxşıdır, biz yaxşıyıq, heç bir narahatçılıq yoxdur, siz möhkəm olun. Bərdədə də həmin momenti vəziyyət çox pis idi. Biz də Bərdədə bizim öz evimizin yanına gəldi, bomba düşdü, o mənfur alçaqların attığı silahlar gəldi bura, bizim evin yanına düşdü, çox yaxınlığına düşdü, bir 100-150 metr. Amma şükür ki, açılmadı. Amma baxış ona baxmayaraq bizə həmişə qürur verici sözlər deyirdi ki, o qədər xoş danışırdı ki, bizim onun müharibə keçirtməyindən heç bir xəbərimiz olmadı. Niyə? Çox elə bil ki, bizə qürur verirdi ki, yaxşıdır, hər bir şey biz irəldəyik. Hər gün anası ilə danışanda da həmin ifadəni işlədirdi ona ki, biz irəldəyik. Bu gün də biz baxışla, o gün də fəxr edirdik, bu gün də fəxr edirik ki, elə bir oğlumuz oldu. Bugün ailəsi Baxışın qəhrəmanlıqlarını, sərras atışlarını, göstərdiyi şücaətləri onun döyüşçü yoldaşlarından eşidir, onunla fəxr edirlər. Bir də Baxışdan yadigar qalan video kadrlar var. Düzdür, baxmaq olmur, çox çətindir. Bir valideyn üçün ən çətin işdir ki, oğlunun ölümündən sonra onun o göstərdiyi sücayətləri, göstərdiyi rəşadətləri baxasan. O biraz çətindir, amma az-az da olsa baxmaq istəyirik, görmək istəyirik ki, bizim də oğlumuz qəhrəman olur. Yəni, vətən üçün gedib, torpaq üçün gedib. Amma biz onunla həmişə uşaqlığında da fəxr eləmişik, böyüyəndə də fəxr elədik, indi də o cür yüksəklikdə durdu. Baxışın sücayəti çox idi. Çox dəqiq nişan alıcıymış. Sərras atıcı, topçu. Baxış haqqında danışmaq çətindir belə. Komandirinin birinin dediyinə görə deyir, biz hesablayıcı ilə dəftər kitab üzərində hesabladığımız bir hesabı ölçünü, hansı ki o topun ölçüsünə uyğun ölçünü baxış onun beynində durub o deyilən vaxtdan nə qədərsə də tez deyirdi ki, deyirmiş ki, mən hazıram atmağa. Bir dəfə də komandirinin generalın telefondan zəng eləyib deyib ki, baxış, kim idi o top atan? Deyiblər ki, baxış. Komandirinə, baxışın komandirinə deyib ki, ged onun gözlərindən öp, alnından öp ki, yəni iki dolu maşın terroristi məhv eləyib. Ailəsinə qələbə xəbərini vermək üçün tələsən Baxış, müharibənin bitməsinə bir neçə saat qalmış. 9 noyabr 2020-ci il saat 17:00 radələrində Şuşa ətrafında gedən döyüşlərdə şəhid olur. Bizi qoruya-qoruya sonuna da həm xalqın qorudu, həm devlətin qorudu, həm torpağın qorudu, amma özün qoruya bilmədi.
müharibənin 2 saat, 3 saat qurtarmasına qalmış, gəldi yanlarına o münamiyyət düşdü. Mənə demədilər, bir gün mənim xəbərim olmadı, hamı bir-birinə xəbər verə-verə ki, İlqar bilməsin ki, İlqar eşitsə, mən evlatlarımı çox istəyirdim, evlatlarım da məni çox istəyirdi. Əskərliyinin bitməsinə 4 gün qalmış, müharibə başladı. Müharibənin bitməyinə 4 saat qalmış, balam şəhid oldu. Baxış ölməyib bizim üçün. Baxış şəhadətə qovuşubdu. Biz hələ də baxışı gözləyirik, elə bilirik, baxış yenə qaydar, baxış gələr. Çətindir qəbul eləmək, ağırdır, amma bununla baxmayaraq biz fəxr eləyirik baxışla ki, yəni, bu sadə ölüm deyildi və bu şərəfli yaşadı və şərəfli getdi. Şəhadətindən sonra Füzulinin, Laçının, Şuşanın azad olunmasına görə vətən uğrunda medalları ilə təltif edilmiş baxışın məzarı həm ailəsinin, həm də bütün bərdəlilərin ziyarətgah yerinə çevrilib. Bu məzar doğmalarına təsəlli, məktəblilərə, gənclərə şərəflə yaşamaq, döyüşmək nümunəsidir.